Qara Dağ rayonu Xoca Sən qəsəbəsində Pərvin Həsən oğlu Rızayev və Məhəmməd Ağakərim oğlu Məmmədov İrandan Azərbaycanla qaçaqmacılıq yolu ilə gətirilən külli miqdarda narkotik vasitəni şərti alacaq ismində çıxış edən gömrük əməkdaşına satarkən Məhəmməd Məmmədov saxlanılıb. Bunu görən Pərvin Rızayev hadisə yerindən qaçıb. Məhəmməd Məmmədovdan götürülmüş çantada 9 bağlamda ümumi çəkisi 8720,6 qram olan narkotik vasitə tiryək aşkar olunub. Əməliyyat-axtarış tədbirləri nəticəsində cinayət qrupun digər üzvü Süleyman Rövşən oğlu Musazadə və Pərvin Rızayev saxlanılıb. Fatla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Əməliyyat tədbirləri davam edir.